Yasemin, sənə deyim dərdimi gül ağacı. Kimiyə gül, kimiyə əl ağacı. Sevənlərə ehmallı dil ağacı. Deyəcəkdim o gözələ nəsə mən, küsüb getdi. İşitmədi Yasemin. Dayansaydı əllərim gül açardı. Gül dediğin məhəbbəti açardı. İstəsəydi qanad açıb uçardım, qoşulardım. Işığa mən, səsə mən. İstəmədi, istəmədi Yasemin. Sevincimi gözlərində apardı. Gözlərimi izlərində apardı. İzlərimi yollarından qopardı. Yeyirirəm, qəmə sarı, kəsəmən. O qız bilmir, bari sən bil Yasemin. O gözələ verəcəkdim sənimə. Əllərində görəcəkdim sənimə. Saçlarına hörəcəkdim səni mən. Sən solduqca batmıram mı yasa mən? Bəlkə gəldi. Hələ salma Yasemin. Bir yaz günü ləçək ləçək açıldın. Kədər mənim, sevinç sənin bacındı. Dərdim səni əllərimdən uçundun. Niyə girdim sevənlərlə bəhsə mən? Bu suçumu sən bağışla. Yasemin, sən açıldın. Mənim üçün yaz deyil. Məndən çiçək gözləyənlər az deyil. Gül vermərəm, daha heç kəsə mən. Sən çiçək aç, verəcəklər Yasemin. Şeirin müəllifi Nüsrət Gəsəməndi səsləndirdi. Gülşən Muradov, Göyçay 2022-ci il.